Öz həyatını başqalarının həyatı ilə müqayisə edirsən, problem bilirsən nədir? İnsanlar sosial şəbəkələrdə həyatının uğurlarını paylaşırlar, xoş günlərini paylaşırlar, nəyinsə yaxşı tərəfini paylaşırlar. Bahalı maşınlar paylaşırlar, səyahətlər paylaşırlar, bahalı restoranda bahalı yeməklər paylaşırlar. Sən də bunlara baxıb elə düşünürsən ki, abi da bunların həyatı mükəmməldir, mənim həyatım zibildir. Halbuki kamera arxasında onların da qorxuları, onların da borcları, onların da narahatçılıqları, onların da dava-dalaşları, onların da problemləri, onların da çıxılmaz situasiyaları var. Dostum, sosial şəbəkə həyatın özü deyil. Bu sadəcə filtrdən keçmiş, montaj olunmuş, gözəl bir görüntüdür. Əslində bu nə üçündür? İnsan daxili boşluğunu belə şeyləri göstərməklə doldurmağa çalışır. Həyatın ən seçilmiş kadrlarını, ən seçilmiş günlərini göstərirlər. Hər şeyin necə ideal olduğunu göstərirlər, gülməklərini göstərirlər. Sən də baxıb deyirsən ki, ay da, mən yaşamıram ki. Sən özünü müqayisə elədiyinə görə kimlənsə, sən onu düşürsən geriyə. Montajlı videosunu paylaşır. Deyirsən ki, elə bilirsən ki, hə, mahnı qoyur ora, camaat gəlir hədiyyə verir, gül verir. Sən onun ağladığı gecələri görməmisən. Sən onun problemli münasibətlərini görməmisən. Sən onun gün ərzində başına nə gələni görməmisən, əsəbləşdiyini görməmisən. Valideynlə nə münasibətdə olduğunu görməmisən, sevgilisi ilə nə münasibətdə olduğunu görməmisən, həyat yoldaşıdır, nə idi, nə deyil. Sən bunları görməmisən. Sən elə bilirsən ki, onda hər şey idealdır, səndə hər şey pisdir. Yox dostum. Dayan, rahatlaş, narahat olma. Hətta bu həyatda bəlkə də fikirləşə bilirsən ki, filan adamın çox pulu var, onun problemi yoxdur. Yox. Onun da özünə görə bir problemi var. Yəni bu həyat bir xəstəxanadır. Bu həyata hamımız gəlmişik ki, sağalaq və bu dünyadan çıxa gedək. Okey, buna inanmaya bilərsən, öz işindir. İnanmırsansa, məcbur eləmirəm mənim videolarıma baxma. Bu kanal şuurlu insanlar üçün. Bu kanal həyatı sevə-sevə, gözəl, doya-doya yaşayan insanlar üçündür. Bu kanalda mən çalışıram onu öyrədim ki, başqasıyla özünü müqayisə eləmə. Dünənki özünlə özünü müqayisə elə. Dünənkindən daha yaxşısan. Bugün dünənkindən nədə daha yaxşı oldun? Sabah nədə daha yaxşı ola bilərəm? Qısacası dostum, sosial şəbəkələrə baxırsan, girirsən, özün bilərsən, öz işindir. Amma müqayisə eləmək ki, bu sənə sənin həyatın geridə qalıb, onlar öndədirlər. Yox, sadəcə onlar filtrdən keçiblər, onlar montaj eləyiblər. Bəlkə də əvvəldən yazılmış ssenaridir, oyun oynayırlar. Sən bax, okey, onların o xoş gününə sevin. Amma özün onunla müqayisə eləyib özünü sıxma. Çünki başa düş ki, hamının həyatının gözəl gündə var, pis gündə var. Hamı hər bir etapdan keçməlidir. Burada elə bir adam yoxdur ki, keçməsin. Bu həyat elə bir adamı heç kimi özündən yüksəkdə görmə, yaxşı görmə. Və başa düş ki, sən də özünə görə unikalsan və sənin də özünə görə unikal bacarıqların var. Unikal həyatın var və bu unikallığı sadəcə görüb, dəyərləndirib, Allaha şükür eləyib, həyat yolunu davam eləmək lazımdır. Və qoymaq lazım deyil ki, sosial şəbəkələr, başqalarınla müqayisə sənin həyatını məhv eləsin. Çünki bu reallığı əks etdirmir, bu illüziyadır, bu beynin inandığı bir şeydir və əfsuslar olsun ki, beyin İnsan öz əlində olanın dəyərini bilmir, qıraqda olan ona daha şirin gəlir və sənin də həyatın kimin üçünsə daha şirindir, daha gözəldir, daha dəyərlidir. Bu insan psixologiyasıdır, beynin düşünmə tərzidir ki, elə bilir ki, mən nəyə nəzər yetirirəm, məsəl üçün baxıram, uşaqlara baxıram, uşaq gəlir parka oynamağa öz iquşkası ilə, öz iquşkasını atır, gedir başqa uşağın iquşkasını götürür, ona daha cəlbedici gəlir. O bir uşaq da bunun iquşkasını götürür, ona daha cəlbedici gəlir. Bunu dərk eləmək lazımdır ki, beynimizin işləmə mexanizması belədir və qoymaq lazım deyil ki, bu səni üstələsin və bu sənin həyatını kontrol eləsin və sən də öz-özünə inamsızlıq yaşayasan ki, başqasındakılar daha yaxşıdır, məndəkilər pisdir. Fikri əsla qoymalı deyilsən öz həyatına, öz reallığına.
və başa düşməlisən ki, səndə olan da nə qədər adamın arzusudur, sosial şəbəkələrdə olan görüntülər və yaxud xəbərlər. Yadda saxla ki, onlar treyler paylaşırlar, sadəcə olaraq film baxış bucağı ilə deyim, onlar treylerini paylaşırlar. Sən isə tam olaraq həyatı yaşayırsan və sən də treyleri çıxartsan, orada da ən maraqlı görüntülər olar. Ona görə qoyma özünü müqayisə edirsən və sən həyat unikaldır, yaddan çıxartma. Sən dəyərlisən, sən sevilirsən, həyat səni sevir, bu həyatdasansa artıq sən qalibsən. Sadəcə Allaha inanıb, addımları Allaha xatir, yaradana xatir xoş olmaq üçün eləməlisən dostum. Təkrar deyirəm ki, beynində həkk olsun ki, müqayisə eləmə. Müqayisə səni geriyə aparacaq. Öz həyatımın bir treylerini, bir yığılmış bir videosunu göstərsələr, deyərsən ki, mən də çox xoşbəxt həyat yaşayıram, mənim də hər bir şeyim gözəldir, Allaha şükür olsun.